31 mart Azərbaycanlıların soyqırımı günü münasibətilə soyqırımı qurbanlarının xatirəsi bölgələrdə yad olunur. Salyanda 31 mart Azərbaycanlıların soyqırımı günü münasibəti ilə soyqırımı qurbanlarının xatirəsinə ucaldılmış abidə kompleksinin qarşısına toplaşan insanlar mart qurbanlarının xatirəsini hüzünlə anıblar. Anım mərasimində rayon rəhbərliyi, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə, müəssisə, təşkilat kollektivləri və cəmiyyətin nümayəndələri iştirak edib. Abidə önünə güldəstələr düzülüb. 1918-ci ildə Salyanın müdafiəsi uğrunda döyüşlərdə həlak olmuş türk əskər və zabitlərinin xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Sonra həm vətənlərimizin soyqırımının qarşısının alınmasında erməni işğalçıları ilə vuruşaraq qəhrəmancasına həlak olmuş türk əskər və zabitlərinin şəhər qəbristanlığındakı məzarlarını ziyarət edərək ruhlarına dualar oxunub. Xatırladaq ki, 1918-ci ilin martında Bakıda dinc əhaliyə olmazın divan tutan ermənilər çirkin əməllərini Bakı ətrafı ərazilərdə də davam etdirib. O vaxtki Salyan qəzasında indiki Salyan və Neftçala rayonlarının ərazisində də insan ağlına sığmayan soyqırımı törədiblər. Bu zaman 18 kənd yandırılıb 2000-ə yaxın dinç sakin qətli yetirilib 31 mart soyqırımı qurbanlarının xatirəsi Beyləqan rayonunda da anılıb. Sakinlər soyqırımı qurbanlarının xatirəsinə ucaltdılan abidəni ziyarət ediblər. Önünə gül dəstələri düzərək etiramlarını ifadə ediblər. Anım gününə həsr edilən toplanmada çıxış edənlər əsrin əvvəlində Ermənilərin xalqımıza qarşı törətdiyi dəhşətli hadisələrin tarixin ən qəddar cinayəti olduğunu bildiriblər. Qeyd olunub ki, soyqırım nəticəsində 100 minlərlə soydaşımız qətlə yetirilib. Terror və təcavüzlərə məruz qalaraq doğma torpaqlarından deportasiya olunub. Zaqatala rayonunda da 31 mart Azərbaycanların soyqırımı günü qurbanları anılıb. Tədbir çərçivəsində öncə Azərbaycanların soyqırımı xatirə kompleksi ziyarət edilib. Önünə tərcih şəklər düzülüb. Soyqırımı qurbanlarının xatirəsi bir dəgəli sükutla yad olunub. Daha sonra konfrans şəklində davam edən tədbirdə çıxış edənlər Azərbaycanlara qarşı aparılan soyqırım siyasətinin xronologiyasını ətraflı təhlil edərək hər yerə səpələnən yalnız bəd əməllər hesabına bir yerə cəmləşən ermənlərin böyük Ermənistan yaratmaq iddiasını xüsus səyi qeyd ediblər. 31 mart Azərbaycanlıların soyqırımı ilə əlaqədar Çaməx rayonunda anım tədbiri keçirilib. Rayon icra hakimiyyətinin hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatların kollektivlərinin eləcə də rayon ictimaiyyətinin nümayəndələrinin iştiraki ilə soyqırımı abidəsi ziyarət olunub. Abidə önünə güldəstələr düzülüb. Qeyd olunub ki, Ermənlərin 1918-ci ildə bütün ölkə hüddudlarında həyata keçirdikləri cinayətkar əməlləri arasında öz miqyasına, qurbanlarının sayına və vurduğu maddi-mənəvi ziyanın ölçülərinə görə Şamaxı qırğınları ayrıca yer tutur. Erməni qəsbkarlarının Şamaxıya hücumu nəticəsində 4190-ı kişi, 2560-ı qadın, 1277-si uşaq olmaqla 58 kənddə 8027 dinc əhali xüsusi amansızlıqla qətlə yetirilib.